Hər vaxtınız xeyir olsun yoldaşlar. 21 dekabr vergi xidmətinin təşkil edəcəyi imtahana gedən tələbələr üçün 7 dekabrda Dillər Universitetində 356 nəfərin iştirak etdiyi bir sınaq imtahanı təşkil etmişdik. Bu sınağımıza gələn sadəcə əyani tələbələrin sayıdır. 300-400 nəfər isə təxminən bizim sınağımızı onlayn şəkildə işləyib və çox möhtəşəm bir sınaq təşkil etmişdik və təşkil etdiyimiz sınaqdan yığılan bütün məvacibi ödənişli etmişdik. Bütün məvacibi ailələr tərəfindən zorakılıq görmüş uşaqların sığındığı bir sığınacağa hədiyyə etmişik. Bununla bağlı bir paylaşım da etmişik. Bunu videoda səsləndirməyimin əsas məqsədi ondan ibarətdir ki, tələbələr onların ödədikləri pulun hara getdiyinin təyinatını bilsinlər. İndi isə sınavımızın abstrakt və məntiqi düşüncə hissəsinin 35 sualı ilə tanış olaq. Deyir ki, 16-cı sualdır. 5 rəqəmli ədədi 3-ə qalıqsız bölünürsə, ABC cəmi hansı ədədlər ola bilər? Yoldaşlar, bilirsiniz ki, hər hansısa bir ədədin 3-ə qalıqsız bölünməsi üçün onun rəqəmləri cəmi 3-ə qalıqsız bölünməlidir. Ki verin, burada 9-dan 8 var, onların cəmi 17 edir. Düz deyil. 17-nin üstünə də bu birisi 3-ünü gəlsək, yəni ABC-ni gəlsək, 3-ə bölünməlidir. Tam qalıqsız. Ki verin, baxın 13 gəlsəm, 13 bilirsiniz də nəyi tərənnüm edir? A, B, C-nin 3-ünün birlikdə cəmini. 17-nin üstünə 13 gəlsəm, eləyəcək 30. 30 da 3-ə qalıqsız bölünür. Deməli, 1-i doğru cavab kimi götürəcəyik. Yoxlayıram 2-ni, 14. 17-nin üstünə 14 gəlsəm, 31 eləyir axı. 31 3-ə bölünür, xeyr, bölünmür. Deməli, 2-ni götürməyəcəm. Baxaq 4-ə və ya 5-ə, fərq yoxdur. 4 ilə 5-in birinə baxsaq, artıq cavab bəlli olacaq. 26. 17-nin üstünə 26 gələndə eləyir 43. 43 axı 3-ə bölünmür. Deməli, cavab olacaq 1, 5, 6. 19. 19 da gəl 17. Eləyir 36 və 36 3-ə bölünür. Deməli, bir cavabımız da 5 olacaq. Bir cavabımız da 6. Çünki 17-nin üstünə 7 gələndə 24 eləyir və 24 də 3-ə qalıqsız bölünür. Cavab Y variantı. İndi 17-ci sualı həll edirik. Biraz qarışıq sualdır. Diqqətlə baxın. Deyir ki, məktəbin şagirdləri ölkə daxilində bilik yarışlarında əldə etdikləri Y, E, V və L-AX kuboklarını məktəbin foyesində nümayiş etdirirlər. Foyesindəki vitrində. Vitrin də 3 rəfdən ibarətdir. Və o rəflərin sıralaması yuxarıdan aşağıya doğru 1, 2, 3 olaraq nömrələnib. Baxın, yazıb. Yuxarıdan aşağıya doğru. 1, 2, 3. Yoldaşlar, burada bir neçə ehtimal yaranacaq. Ona görə bir neçə dəfə 1, 2, 3 yazıram. Mən sualı öncədən gördüyüm üçün belə deyək də bütün variantları yazacağım. Amma siz bunu imtahanda düşünəndə biraz sonradan ağlınıza gələcəyi üçün çətinlik çəkə bilərsiniz. Deyir, L və X eyni rəfdə yerləşməyib. Bu hələ ki mənə kömək eləmir. Y kuboku X-in yerləşdiyi rəfin yuxarı qonşusudur. A kuboku ikinci rəfdə yerləşmir. Deməli, o ya 1-dədir, ya da 3-də. Ölkə daxilində və xaricində qazanılan kubokların 3 eyni rəfdə nümayiş etdirilmir. Yəni, Y, E, V və L-AX eyni rəfdə ola bilmirlər. 3-ü birgə eyni rəfdə ola bilmir. Deyir, X ilə E eyni rəfdə nümayiş etdirilirsə. Baxın, yoldaşlar, ola bilər ki, X ilə E ikinci rəfdə olsun. Onda onların bir pillə yuxarısında Y olacaq. Y kuboku X-in üstündə daxı. Onda olacaq burada. Düzdür. Və A kuboku da ikinci rəfdə yerləşməyəcəyi üçün və rəflərdən də birinin boş qalacağı üçün şərtdə hardasa yazıb ki, rəflərdən biri boşdur. Yazıb. Rəflərdən biri boşdur. Onda mən A-nı məcburan bura yazmalıyım. Qaldı L ilə X. Deyir, L ilə X eyni rəfdə yerləşməyib. Onda L-nı yazacağım bura, V-nı da bura. Bu bir ehtimal. İkinci ehtimal da budur. Baxın. Y, A, L,
V, X, E. Düzdür? Çünki bizə deməyib ki, belə deyək, mütləq hər həftə 3 dənə kubok olsun. Belə də nümayiş etdirmək olar. Bir də fikir verin, mən X, E, V-ni görüm 3-cü rəfə qoya bilirəm. X, E-ni 3-cü rəfə qoydum. Düzdür? Sonra onların üstündə Y kubok olmalıdır. Y X-in üstündədir. Onu da qoydum bura. A ikinci rəfdə ola bilmir axı. Onda mən A-nı atmalıyam aşağı. Bax belə. X, E, A, Y və qaldı nə? V ilə L. Deyir, L X ilə eyni rəfdə ola bilməz. Onda L olacaq burada. V da olsun onun yanında. Tutaq ki, bu bir ehtimal olsun. Bir ehtimalda da L ilə X eyni rəfdə ola bilməz axı. L yuxarıda olsun, V aşağıda. Yoldaşlar, indi biz bu ehtimalların hər birinin düz olduğundan əmin olmaq üçün bir də yoxlayacağıq. Bax, L və X eyni rəfdə yerləşməyib, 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 yerləşməyib. Y kubok X-in yerləşdiyi rəfdən bir yuxarı qonşu rəfdədir. Y bir yuxarıdadır, bəli, 4 halda da elədir. A ikinci rəfdə deyil, bəli, deyil. Məncə heç bir problem yoxdur. İndi bizə deyir ki, mülahizələrdən hansı mütləq doğrudur? L ikinci rəfdədirsə, V birinci rəfdədir. L ikinci rəfdədirsə, V birinci rəfdə deyil, V birinci rəfdə deyil. Deməli, bu doğru deyil. V ikinci rəfdədirsə, L 3-dədir. V ikinci rəfdədirsə, L 2-də də ola bilər. Deməli, bu da doğru deyil. Y və A eyni rəfdə yerləşiblər. Y və A eyni rəfdə yerləşə də bilər, yerləşməyə də bilər. Deməli, burası da doğru deyil. A və X eyni rəfdə yerləşir. A ilə X eyni rəfdə ola da bilir, olmaya da bilir. Doğru cavab B variantıdır. Yazıb V 3-cü rəfdədirsə, L ikinci rəfdədir. Bəli, V 3-cü rəfdədirsə, həqiqətən də L ikinci rəfdədir. Doğrudur. B variantı düz cavabdır. Məncə kifayət qədər samballı və qarışıq bir sualdır. Keçirik növbəti suala. Növbəti sualımız qeyri-aşkar operatorlar bölməsini əhatə edir. 18-ci sual. Yoldaşlar, siz buna 93 kimi baxmışsınız, amma tərsinə fırladanda 39-dur o. 39-dur 3-ə böləndə 13. Bunu da tərsinə fırladanda 18, 3-ə böləndə 6. Bu da tərsinə fırladanda 72, 3-ə də böləndə 24. Növbəti 19-cu sualımıza keçid edirik. Vərəqlərin qatlanaraq kəsilməsini əhatə edən bir bölmədir. Yoldaşlar, deyir ki bizə, hansı variant vərəqin bu formada qatlanaraq kəsilməsinin nəticəsi ola bilməz? Bu çox sadədir. Mən bunu tələbələrimlə də bu metodda işləyirəm. Baxın, ki verirsiniz bu ortadan qatlanır. Bax belə. Deməli, yuxarı aşağı simmetrik olmalıdır. Ki verin, A variantı həqiqətən də yuxarı aşağı simmetrikdir. D də simmetrikdir. Y də simmetrikdir. Biraz bu çətin olacaq çəkmək xətti. Aha. Sonra C də simmetrikdir. Amma yoldaşlar, B simmetrik deyil. Ki verin, bu üçbucağa görə üçbucaq burada olmalıydı və yaxud buna görə burada olmalıydı. Ona görə yanlış olan variant B variantıdır. Döşəmədən pilləkənlə qalxan adam hər addımda ya bir ya da iki pillə qalxır. Dördüncü pillənin sınıq olması onun üzərinə çıxmağı mümkünsüz edir. 10-cu pilləyə çatmağın neçə variantı mövcuddur? Mən bunu tələbələrimlə çox asan bir metodla Fibonacci ardıcıllığı ilə həll edirəm. Baxın, 1, 2, 3, 4, 5, 6 pilləkənlərin hamısını yazıram. 7, 8, 9 və 10. Pillələrdən dördüncü pillə sınıqdır. Bax, bu sınıqdır. Qalan hamısı bütövdür. İndi mən ehtimalları sayacağım ki, görüm gedib 10-cu pilləkana çıxmağın ümumən neçə ehtimalı var. Ya bir addım, ya da iki addım. Ya bir pillə addımlayır, ya da iki addım. Burada olsun döşəmə.
Döşəmədən birinci pilləkana addımlamağın cəmi bir yolu var. Bir addım atacaq, çatacaq birinci pilləkana. İkinci pilləkana çatmağın isə iki yolu var. Ya birbaşa iki addım atmaq, ya da bir addım getmək. Üçüncü pilləkana addımlamağın isə yollarının sayı üçə bərabər. Ya iki addım atıb sonra bir addım atacaq, ya bir addım atıb sonra iki addım atacaq, ya da bir addım gedəcək. Cəmi üç addım. Üç ehtimal. Dördüncü pilləkən sınıq olduğu üçün onun üzərinə çıxma ehtimalımız sıfırdır. Və yoldaşlar biz bilirik ki, hər bir həddin ehtimallarını tapmaq üçün onun özündən əvvəlki ya bir pillə ya da iki pillə demir, özündən əvvəlki 1 və 2-nin cəmini toplamalısınız. Beşinci pilləkana çatmağın yolları 0 ilə 3-ün cəmidir, 3. Altıncı pilləkana çatmağın yolları da 3 ilə 0-ın cəmidir, 3. Yeddinci pilləkana çatmağın yolları 3 ilə 3-ün cəmidir, 6. Səkkizinci pilləkən deməli 6 ilə 3-ün cəmi 9. 9-cu pilləkən 9 ilə 6-nın cəmi 15. 10-cu pilləkən də 15 ilə 9-un cəmi 24. Cavab A variantı. Bax belə. Keçirik növbəti suala, 21-ci suala. Eyni fiqurların fərqli fiqurların isə fərqli bir rəqəmli ədədləri əhatə etdiyi, çəkilərin tərəzidən asıldığı və şəkildəki kimi göründüyü suala əsasən sualı həll edin. Yoldaşlar, biz bu sualda sıfırdan da istifadə edə bilirik. Bunu da nəzərinizə çatdırın. Bunu bir rəqəmli ədədlər dediyi üçün sıfırı da istifadə edə bilərsiniz. Biz burada sıfırdan, birdən, 2-dən, 3-dən, 4-dən, 5, 6, 7 və 8, 9-dan istifadə edə bilərik. Fikir verirsiniz bu tərəf, bax bu sağ tərəf, sol tərəfdən ağırdır. Onda ola bilər ki, bunlar, məsələn, bunlar 1, 1, 1 olsa, bu 4 edir. Bunlar 2, 2, 2, bu 8 olsa, bu tərəf ağır olur. Onda əksinə, bu tərəfə ağır qiymətlər verək. Bunlara verək 2, 2, 2, 2, cəmləri eləyir 8. Onda bu sağ tərəfdə eləyir 8, deməli 3 bucaq 8-dir. Yoldaşlar, niyə 3, 3 qoymadım? Çünki 3, 3, 3 eləsə, bunlar 12 eləyir, 3 bucaq 12 ola bilməz. Verə biləcəyim ən böyük qiymət 9-dur. Deməli, bunlar elədi 16. Bu tərəf daha yüngüldür ki, yuxarıdadır. Onda bu tərəfdə olacaq 4. Bunlar da 1, 1, 1, 1. Cəmləri də eləyir 8. Ki verin, indi 8 ilə 16-nın cəmi 24 eləyir. 24 bu tərəfdən ağırdır. Bu tərəfdə də müxtəlif qiymətləri yoxlamalıyıq. Gəlin biz belə eləyək. Yazdığımız qiymətləri silək. Baxın, 1-i istifadə etdik. 4-ü də istifadə etdik. 8-i də istifadə etdik. 2-ni də istifadə etdik. İndi fikir verirsiniz, bax bu ədəd, bu 3 dənə ədədin cəmindən daha ağırdır. Biz bura, məsələn, nə qalıb? 0 qalıb, 3 qalıb, 5 qalıb. Məsələn, bura biz 3, 3, 3 versək, bura 9 edir. 9-dan ağır nə var? Heç nə yoxdur axı. Ona görə biz bura 3, 3, 3 belə yox. Hətta 0 verməliyik. 0, 0, 0. 3-dən 0-ın cəmi edir elə 0. 0-dan ağır nə var? Çox şey var. Amma məntiqlə fikirləşək. Biz bura 3 versək, tutaq ki, 3. Bunların ümumi cəmi 3 eləyir axı. Bəs bu qədər şeyin cəmi 3 eləyə bilər. Əlimizdə elə ədədlər qalmayıb baxın. Deməli, eləyə bilməz. Onda bura 3 yox, daha böyük ədəd verməliyik. Nə yoxlayaq bura üçün? Ki verin, bizim əlimizdə qalan ədədlər, bu ikisinin cəmi bundan ağırdır. Biz bura qoyaq, tutaq ki, məsələn, bura 5 və 5 də qoya bilərik, belə baxanda. 7 və 7 də, amma onların cəmi, bunların cəmindən az olmalıdır. Hə, deməli, bura kiçik ədədlər verək, məsələn, 3 verək. Bura da 3 verək. Ki verin, indi görün nə baş verəcək. 3 və 3, elədə 6. 6 nədən ağırdır? Ha, biz bunu tapmışıq, bu 1-dir, əla.
Bu 1'dir. Deməli, 3, 3, 1. Bunlar elədi 7. Bura 7-dirsə, bu tərəf 7-dən ağırdır. 7-dən ağır 8 var, bir də 9. 8 məşğuldur. Deməli, bu da 9-dur. Əla. Deməli, indi bura 9, burada elədi 7. Cəmləri də elədi 16. Onda mən 3 ilə 1-i də silim və 9-u da silim. Çünki bunların hamısını tapmışıq. Hətta 0-ı da silim. İndi 24 ilə 16-nın cəmi 40 eləmir. Onda biz sol tərəfə də 40 yazaq. Sol tərəfi də bax belə bu iki istiqamətdə parçalayaraq görək nədir. Bunu 1 bilirik. Yazıram 1. Bunlarda görək nə olacaq. 5 və 6 qiymətləri yoxlana bilər burada. 5, 6, 7. Gəlin birini yoxlayaq. Məsələn, verək bunlara 5 və 5. Bunların cəmi eləsin 11. Burada 5 verək. Onda bu olacaq 6. Aha, görək bu tərəfə nə qalır. Bu üstəgəlləri tapmışıq. 2-dir. Trapesiyanı da tapmışıq 9-dur. Elə kakraz burada qalır 7. 2 verin. 2 ilə 7-nin cəmi 9, 9-a bərabərdir. Onların cəmi 18 edir. Gərək bu tərəf ağır olsun. Həqiqətən də ağırdır. 11, 11, 22 edir. Deməli, hamısını tapmış olduq. Yerinə qoymaq məsələsini vaxt getməsin deyə həll eləmirəm. Əsas məsələ onları tapmaqdır. Növbəti suala keçid edirəm. Növbəti sualımız sahib perimetr mövzusunu əhatə edir. Biz bu mövzunu tələbələrimizlə çox asan bir metodla həll edirik. Hissələri ayırırıq və o hissələri biz əzbərdən bilirik. Hesablayaraq tapmışıq və yadımızda saxlamışıq. Bura 6 tam %75'dir. Bura 0 tam %75'dir. Bura 1. Bura 0,5. Sonra bura 8'den kvadratdır. Yazıram 8. Bura 3. Bura 0'dan %25. Bunu bilmeyen tələbələr varsa YouTube kanalımda izləsin. Çünki bu elə bir spesifik bölmədir ki, bunu belə deyək də ayrıca bir 10 dəqiqəlik bəlkə də izahı var ki, bu ədədlərə, bu qənaətlərə gələ bilək. Burada da düz 10 dənə kvadrat var. Burada 0,5. Burada da 2'nin 2'yədir. 2, bu da 1. Bunların hamısını toplayanda biz doğru cavabı alabilirik. Toplamıram, yenə də vaxt getməsin. Əsas gedişatı bilməyimizdir. Keçirəm növbəti suala. 23-cü sual kifayət qədər çətin sualdır. Burada sizə deyir ki, bəziləri birləşir, dairə əmələ gətirir. Siz əmələ gətirməyənləri tapın. Baxın, biz bununla bunu bir-birinin yanına qoysaq, olur bax belə bir şey. Onu da qoya bilərik bunun içinə. Bax belə. Belə düşünün ki, 1 və 2'ni qoyduq bunun içinə. Sonra 4'ü hara qoyaq? 4'ü qoyaq, 8 ilə 4'ü qoyaq üst-üstə. Baxın. Belə bir şey olacaq da, düzdür. Onu da gətirək. Qoyaq bura. Təxminən belə bir şey olacaq da. Belə. Bunu da onların üstünə qoysaq. Bu formatda. 3'dən 6'dan istifadə etməmiş olacaq. Cavab olacaq A variantı. Biraz səliqəsiz çəkdim. Sürətli şəkildə yeniləyə bilərəm. Baxın. Deməli 5'in üzərinə bu 7-ci fiquru qoyuram. 1'i bura qoyuram. 2'ni bura. 8'i bura. 4'ü bura. Və dairə alınmış olur. 3'dən 6'nı istifadə etmirəm. 24 şifrələmə bölməsini əhatə edən bir sualdır. Kiverin zəmanət və təbiət sözlərinin hər ikisi
Ətlə bitir. Burada da sonluqlarda 2 dənə sıfır var. Ətin sıfır olduğunu tapmaq oldu. Sonra səmənni sözü ni ilə bitir. Nizə sözü də ni ilə başlayır. Belə bir ipucu var. Bir də başda 2 dənə z var. Z. Görək başda 2 dənə var. Başda 2 dənə 3 var. Görürsünüz? 3. Onda z və z 3 ola bilər. Sonra nə ipucu görürəm burada? Baxın, z-nin 3 olduğunu nizədən də tapmaq olar. Nizə 3-dürsə, z 3-dürsə, nizə 3 ilə bitəcək. Onda n 8 olacaq. İ isə olacaq 6. Kiverin səmənlik sözü ni ilə bitir. Yəni 8 və 6 ilə bitir. Onda n 8, i 6-dırsa, səmə hissəsinə də 5 qalır. Hamısını tapa bilərik əslində, davam edə bilərik, amma bilmirəm buna ehtiyac varmı? Gəlin, z ilə başlayan, ət ilə bitən, yəni 3 ilə başlayıb 0 ilə bitəni də tapaq. Zəmanət 300, daha doğrusu 32, 80-dir. Onda zəmbil də z ilə başlayır axı, z ilə. Olacaq 38, 14. Zəmbilin sonuna baxın, bil. Təbilin də sonuna baxın, bil. Deməli, zəmbillə təbilin sonu oxşamalıdır. 14 olaraq bitməlidir, ya 4 olaraq bitməlidir. Elə bir dənə cavabımız var, cavab A variantı. Əgər təbil sözü ilə zəmbil sözünün sonluqları oxşuyursa, orada mənə maraqlı deyil ki, i-nin, l-nın kodları nədir? Zəmbil sözünün sonu bildi. O 814 də ola bilər, 14 də ola bilər, 4 də ola bilər, düz deyil. Təbildə də eyni məsələdir. Deməli, ya 814 ilə bitməlidir, ya 14 ilə, ya da 4 ilə. Onsuz da bir dənə cavabım var. Davam edib sizi yormuram, kifayət edir. 25-ci sual. Baxın, kvadratın funksiyası nədir? Deməli, 1-in kvadratı üstəgəl 6. 2-nin kvadratı üstəgəl 5, 9. 2-nin kvadratı üstəgəl 2, 6. Qısacası, solun kvadratı üstəgəl sağ. Dairənin funksiyası nədir? Sağın kvadratı üstəgəl sol. Yəni, 36 plus 1, 37. 25 plus 2, 27. Aşağıdakı da ilə. Üçüncünün də funksiyası nədir? Kvadratları cəmi. Baxın, 36 plus 1, 37. 25 plus 4, 29 və s. Və yoldaşlar, bunları 37, 27 və 6-nı toplayırsınız, eləyir 64, üstəgəl 6, 70. Eynən bir dənə də cədvəl sağ tərəfdə var idi. Burada da yuxarıdakının, birinci bu işarədən danışaq, bu cədvəldən danışaq. Yuxarıdakının kvadratı üstəgəl soldakı. Baxın, yuxarıdakının kvadratı 64, üstəgəl soldakı 68. Onda isə olacaq 25 üstəgəl 4, 29. Sağ tərəfdəkinin funksiyası isə soldakının kubu 27, çıx yuxarı 17. Cavab 10. Bax, 125 çıx 21, eləyir 104. 27-dən də 8 çıxanda eləyir 19. Sizdən də onların cəmini istəyir. Cavab 48. Digər suallarımıza baxaq. Burada 26-cı sualda bir akvaryum sualı var. Sizə burada deyir ki, bir xana suyla dolu olmalıdır. Onda buranı dolduraq suyla. Çünki digər xanaları suyla doldursaq, yayılıb digər xanalara da keçəcək. Ümumiyyətlə, yoldaşlar, qarışıq suallar, qəbul sualları, sınaq sualları, bu tipli suallara baxan tələbələr, bazasız tələbələrdirsə, onlar əvvəlcə mövzuları öyrənməli, sonra bu videolara baxmalı. Çünki bu videolar o qədər sürətli izah olunur ki, burada hansısa sualı başa düşməyə bilərsiniz. Çünki o sualın əməlli başlı bir 20 dəqiqə, yarım saat bəlkə də mühazirəsi olur. Burada dördüncü, daha doğrusu 4 yazılıb. O deməkdir ki, sətir boyunca 4 xana suyla dolsun.
Bu kanal suyla doldursanız tökülər aşağı. Eynən bunu da doldursanız tökülər aşağı. Onda bu birisi kanalları suyla doldurdu. 5 də eynən. Əgər bu xananı suyla doldursanız aşağı töküləcək. Onda digər 5 xananı suyla doldurun. Burada 3 yazın. Fikir verin, burada da 1 yazın. Yəni bu 1 o deməkdir ki, sütun boyunca bir xananın suyla dolması heç olmasa mütləqdir. Burada da 3 yazıb, deməli elə buranı doldurmağım mütləqdir ki, həm bu üçün xüsusiyyətləri təmin olunsun, 3 xana suyla dolsun, həm də 1. Burada da 3 yazın. Artıq buraları doldursaq 1'ə görə qaydanı pozmuş olacaq. Ona görə buranı doldururam. Və bu 3'ə görə də elə buranı doldururam və görürəm ki, tüm xassələri ödədim. Fikir verin, 4'ün altında 4 dənə su var, 5'in altında 5 dənə su var və s. Deyir, hansı xanalar boş qaldı və dolu oldu? T və F boş qaldı. Boş xanalar T və F-dir. Cavab A variantı. İndi isə 27-ci sualı həll edirik. Bu sualın məğzi güzgüdən görünən saatdır. Bununla bağlı ilk dəfə mən sadə bir həll yolu təklif eləmişəm və siz bunun güzgüsünü çəkmədən rahatlıqla sualı həll edə bilərsiniz. Birinci baxırsınız ki, güzgüdə saat neçə görünür? Ki verin 9'u keçib. Deməli 09 neçədir? Baxın, düz bunun üstündə olsaydı deyərdim 25 dəqiqə qalıb. Amma bir vahid sağdadır deyə deyirəm 26 dəqiqə qalıb. Yəni 09:34 saat. Ona qalıb 26 dəqiqə. Bu güzgüdən görünən saatdır. Bunun əslini tapmaq üçün 24'ə tamamlamalıyıq. Onda sağ tərəfə yazmalıyam 26 ki cəmləri 1 saat olsun. Burada yazmalıyam 14. Cəmləri 23 olur. Bunlar da 1 eləyir 24. Deməli yoldaşlar 14:26'dır saat. 14:35'də də evdən çıxmalıdır adam. Neçə dəqiqə sonra çıxacaq evdən? 9 dəqiqə sonra çıxacaq. Növbəti suallara keçid edirəm. Növbəti sualımız 29-cu sualdır. İrəlidə çox gözəl suallar var. O suallar spesifik imtahan tipləridir. Bunların hər biri müxtəlif imtahanlarda istifadə olunmuş və yaxud gələcəkdə olunacaq tiplərdir. Mütləq şəkildə videoyu sona qədər baxın. 29-cu sualda isə fikir verin. Əgər 2 dənə dairənin içindədirsə, üstünə yazır kvadratı və üstü 1. 3 dənə dairənin içində olanda isə yazır kubu kvadratı üstü 1. Deməli, neçə dairənin içindədirsə, o qədər qüvvətlər yazır ardıcıllıqla. Burada fikir verin, 2, 3 dənə dairənin içindədir. Ona görə yazacaqsınız 2'nin üstü 3, 10 üstü 2, onun da üstü 1. Üste gəl, çünki hamısının ortasında üste gəldi. Niyə 500? Kvadratın içində olanı 100'ə vurub. Fikir ver. Kvadratın içində olanı 100'ə vurub. Onda sən də burada kvadratın içində olanı 100'ə vuracaqsın. Amma 2 dənə kvadratın içindədir axı. Ona görə 2 dəfə 100'ə vuracaqsın. Ki verin, burada onsuz da elə eləyiblər. Biri 100 vur, 100 vur, 100 eləyiblər, alınıb belə bir cavab. Onda bu eləyəcək 60.000, bu da eləyəcək 64. Toplayanda 60.000, 64. Növbəti suala keçid edirik. Şəkildəki düzbucaqlıları sayın deyir. Gəlin sayaq. Nömrələr qoyuram. 1, 2, 3, 4, 5, 6, 7 və 8. 8 dənə nömrə qoyduğum hər biri elə düzbucaqlıdır. 8'ini tapdım artıq. 1 ilə 2, 2 ilə 3, 3 ilə 4, 2 ilə 7, 3 ilə 6, 4 ilə 5, 5 ilə 6, 6 ilə 7 və 6 ilə 8 də düzbucaqlıdır. Daha sonra 1, 2, 7, 2, 3, 4, 7, 6, 5 və 3, 6, 8'in də düzbucaqlı olduğunu gördük. Daha sonra 2, 3, 7 və 6, həmçinin 3, 4,
6 və 5-in də düz bucaqlı olduğunu görürük. Və həmçinin 2, 3, 4, 5, 6, 7-nin də düz bucaqlı olduğunu görürük. Gəlin sayaq. 8, bu da 4, 12, 15, 18, 21, 3 dənə də burada. Cəmi 24 dənə düz bucaqlı mövcud. Gəlin bunu sərbəst sual kimi verim, görüm kim tapacaq. Tapanlar videonun şərh bölməsində yazsınlar, həm də görək kim videoların tamamına baxır və ardıcıl olaraq izləyir. Şərhdə yazın sual işarəsini necə tapmaq olar, həllini də yazın zəhmət olmasa və görək neçə dəqiqəyə bu sualı tapırsınız. Əslində orta statistik bir sualdır, çox çətin deyil, çox da asan deyil. Mən davam edirəm növbəti suallarla. Bu sual bəlkə də sınağımızın abstrakt hissəsində hamını ən çox düşündürən suallardan biri, bəlkə də birincisidir. Sözün açığı, belə suallar arada bir imtahanlara düşür. Baxın, burada bu fiqur və bu fiqurdan 5 güşəli bir ulduz alıblar. Niyə iminli 5 güşəli ulduz? Ki verin, buradakı kvadratları saysaq 1, 2, 3, 4, bir dənə də özü 5. Burada da var 1. 5'i 1'e vururuq, eləyir 5. Ona görə də 5 güşəli ulduz qoyublar. İndi buna baxın, neçə üçbucaq var burada? 1, 2, bir dənə də özü 3. Burada da 5 dənə kvadrat var, düzdürmü? 3 vur 5, eləyir 15. 2 verin, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15. Deməli, buradakı fiqurların sayılarının hasili sağdakı ulduzların güşələrinə bərabər imiş. Məsələn, baxın, burada 1, 2, 3, sonra 4, 5 və 6 dənə üçbucaq var. Burada da 5 dənə kvadrat. Eləyir 30. 2 verin, 8, 8, 8, 24. Bir dənə də 6 eləyir, həqiqətən 30. İndi sonuncu üçün hesablasaq 5 kvadrat, 1 üçbucaq. Hasili eləyir 5. Ona görə də cavab 5 güşəli ulduz verməlidir. Çox maraqlı sual idi. İndi keçək növbəti sualımıza. 33-cü suala, kubun açılışı. Yoldaşlar, eyni kubun müxtəlif istiqamətlərdən görünüşünü veribsə, bir dənə kub açılışı çəkirsiniz və həmin kub açılışını sırf mənim metodikamla həll eləsəz, uğurlu olacaq imtihanda bu sualın cavabı sizin üçün. Ki verin, həm bunda, həm də bunda T hərfi var. Yazıram ortaya. T'nin ayağının altında belə bir xət var. Onu da çəkirəm T'nin ayağının altında. T'nin sağında bir dənə düz xət var. Onu da sağa çəkirəm. T'nin üstündə V hərfi var. Özdə ağzı sola baxır. Onu da çəkirəm. T'nin solunda da belə bir xət var. Onu da çəkirəm. İndi sizdən doğru cavabları istəyir. Əvvəla nəzərinizə çatdırım ki, bu tipli suallarda görmədiyiniz bir üz olur və həmin üz, ki verin, T ilə qarşılıqlıdır. Əgər mən C variantını, bu düz xətti, görmədiyim həmin üz olaraq götürəcəmsə, o T ilə qarşılıqlıdır deyə eyni anda görünə bilməz. Belə çıxdaşlar eləyərək cavabı tapa bilirsiniz. Fikir verin, T'nin yanındakı xət eninə dayanıb, burada dikinə dayanıb getdi. Əgər bu yuxarıdakı üz təzə üzdürsə, o T ilə qarşılıqlıdırsa görünməməlidir axı eyni anda, getdi. Və fikir verin, bu düz xət parçası T'nin sağındadır, burada solunda belli. Bu da getdi. Cavab qaldı B variantı. Baxın, burada təzə üzü ifadə ediblər. Bu olsun təzə üz. V'nin də sağ aşırıdan da V dayanır belə. Keçirik növbəti 34-cü suala. 7-dən necə 19 almaq olar? 2'yə vuraram 14, üstünə 5 gələrəm 19. 19'u 2'yə vuraram 38, 5 gələrəm 43. Deməli, sualın həllini tapdıq. 187'ni 2'yə vurub, üstünə 5 gələrək cavabı ala bilərmişik. Özünüz hesablayın, doğru cavabın hansı bəndə olduğunu tapın. Keçək növbəti suala, 35-ci suala. Yoldaşlar, bu üçbucaq
Bu kvadrat hansı funksiyaları daşıyır onu tapmalıyıq. Ki verin, üçbucaq figuru 90 derece sola döndürür. 90 derece sola döndürür. Oxa baxın, baxır sol tərəfə. Bu isə güzgüsünü açır. Ki verin, bax belə bir güzgü açıb. Çox rahat görünür. İndi biz bunu 3 dəfə bu figurlara məruz qoyaraq x-i tapmalıyıq. Hələ ondan sonra x-i da 135 dərəcə fırladıb y-i tapmalıyıq. Gəlin biz bu figuru 2 dəfə üçbucağa məruz qoyaq. Yəni 90-90 fırladaq. Bunu 90 fırladanda bilirsiniz ki, dik dayanacaq. Bax bu formatda. Bir dənə də 90 fırladanda sola doğru aşacaq. Belə dayanacaq. Düzdür. Sonra onun kvadrat vasitəsilə güzgüsünü açacağıq. O, bax belə dayanacaq. Və sonra bunu 135 dərəcə sağa fırladacağıq. Yəni bir dəfə 90 fırladacağıq. Belə dayanacaq. Sonra biraz da 45 dərəcə fırladacağıq. Bir daha hamısı da əyiləcək sağa. Olacaq cavab B variantı. Əslində imtahanda bunu vərəqin üzərinə çəkərək çox rahatlıqla edə bilərsiniz. Biz dərslərimizdə bunu sadə formatlarda, əyani şəkildə və onlayn şəkildə izah edirik və tələbələr çox vaxt itirmir. Sadəcə kiçik bir kağız parçası ilə bu sualı sürətlə əldə edə bilir. Təbii ki, məğzini başa düşəndən sonra. Əzbər yox. İndi 36-cı suala baxırıq. Anaqramlar bölməsini əhatə edir. İki söz birləşir. Yeni bir söz əmələ gətirir. Doğru cavab D variantıdır. 1 ilə 5 birləşir. Aram və qan sözləri birləşir. Çox maraqlıdır ki, anaqramlar bölməsinə aid sualın doğru cavabı da anaqram çıxır. Keçirik 37-ci suala. Aşkar operatorlar bölməsini əhatə edən məncə orta səviyyəli, orta sadə bir sual. 1 ilə 2-ni qoyuruq yerinə. Bura 1, burada 2. Fikir verin, 1 ilə 2-nin cəmi 2-dən böyükdürmü? Bəli, böyükdür. Onda biz bu misal həll etməliyik. 3 vur A, üstə gəl B bölü 2. Təbii ki, 3 üstə gəl 1 eləyir 4. Mötərizənin cavabını aldıq 4. İndi biz 4 ilə 8-i yenidən yerinə qoymalıyıq burada. Və görək bu dəfə hansı şərt ödənəcək. A 4, B 8 olsa, onların cəmi yenə də böyükdür 2-dən. Onda yenə yuxarıdakı misal ödənəcək. 3 vur 4, üstə gəl 8 bölü 2. 12 üstə gəl 4 edir 16. Cavab 16 deyil, tələsməyin. 2-nin üstü x 16'dır. 2'nin üstü x bərabər də 16. Buradan x də bərabər olur 4'ə. Neçə tələbə burada çaşmışdı? Çalışın imtihanda çox diqqətli olun. 38-ci suala baxırıq. Çox ağır bir sual tipi hesab olunur bu. Əslində izahdan sonra normaldır, amma biraz ağırlığı var, sambalı var və fikirləşirəm ki, sizin imtihanda buna aid sual düşəcək. Çünki yeni yaranmış, təxminən 1 ildir meydanda olan bir sual tipidir və hələ vergi xidmətinə tətbiq edilməyib. Biz çöldəki fiqurlara ayrı, içəridəki fiqurlara ayrı baxırıq. Çöldəki fiqur necə bu vəziyyətə gələ bilər? Birinci ehtimal budur ki, sağa dönərək, düzdürmü? İkinci ehtimal budur ki, sağa da dönə bilər, sola da dönə bilər, orası çox vacib fakt deyil. İkinci ehtimal budur ki, bu üçbucaq güzgü əksi kimi də açıla bilər. Əgər siz belə bir diagonal qoysanız bura, belə bir diagonal, o zaman həmin üçbucaq həqiqətən də bax bu formatda biraz yaxşı çəkmədim, açılacaq üzü yuxarı və bunu bizə verəcək. Deməli, biz diagonal güzgüdə qoysaq, bu üçbucağı xəyal edin ki, gətirdiniz bura, bax belə bir şey. Fikir verin, həqiqətən də bu bunun güzgüsüdür. Deməli, diagonal güzgü də qoymaq olar.
Birazca sağa sola da fırlatmaq olar və hətta 90 dərəcədə fırlatmaq olar. Fikir verin, bax, ağzı aşağı baxır, burada isə ağzı sağa baxır. Saat əqrəbinin əksinə 90 dərəcə fırlatmaq da olar. Bu fiquru 90 dərəcə saat əqrəbinin əksinə fırlatsaq, ya 1-dəki kimi dayanacaq, ya 5-dəki kimi. Və yoldaşlar, bunu güzgü kimi atsaq, fikir verin, belə bir güzgü qoysaq bura, bu fiqur belə dayanacaq. Onda cavab ya 2 olacaq, ya da 3. Yəni bir dənə ala bilməyəcəyik 4-ü. Bəs içindəki fiqur? İçindəki fiqur 90 dərəcəyə sağa ya da sola aşır. Olduğu kimi dayanmayıb ki, düzdür? Onda 2-ni də siləcəksiniz. Və bu fiqur 90 dərəcəyə sağa ya sola aşıb, amma burada 45 dərəcə döndəriblər. Ona görə bu da getdi. Cavab qaldı 1 və 3. Bu sualların həllində həm çöldəki fiqurun bir xüsusiyyəti, həm də içəridəki fiqurun bir xüsusiyyəti minimum ödənməlidir ki, mən o cavabı düz götürüm. İndi 39-cu suala baxırıq. Sual məncə sadə sualdır. Birbaşa cavaba yönələcəm. Ardıcıl olaraq cümlələri düzməyimizi istəyir. Talanın ortasında nəhəng sərt bir canavar dayanmışdı. Mən onu şirə oxşatdım. O tüklərini pırpızlaşdırıb tək olsa da arxain və cəsarətlə dayanmışdı. Ayaqlarını da yerə möhkəm basaraq o tərəf bu tərəfə baxır. Gözlərindən hansı bir hücuma qarşı hazır vəziyyətdə idi. Ağzının bükü ilə sanki istehsalı şəkildə təbəssümü yada salırdı və güman ki, bu olsa onun adicə bir diş qıcırdatmağı idi. Cavab B variantıdır. Çox rahat sualdır. İnanmıram ki, səhv yazan olsun bu sual. Davam edirik 40-cı sualla. Bu sual tipi çox məşhurdur. Bu il trend suallardan biridir. Ki verin, fiqur 2 hissəyə bölünüb, yazıram 2. Burada da bütövdür, 1 hissəyə bölünüb. Burada isə 3. 2 ilə 1-i toplayıblar. Deməli, ox sola baxırsa toplama əməliyyatı, sağa baxırsa çıxma əməliyyatı icra olunur. Baxın, 2, çıx 1, qaldı 1. Burada da fikir verin. 2, 1, cəmlədik onları 3. Burada da 2, 1, ox sağa baxır axı. Çıxdıq onları 1. 3-dən 1-in ortasında nə var? Üstə gəl. Deməli, fikir verin, cavab eləməlidir 4. Həqiqətən də 4. İndi gəlin sonuncuya da baxaq. 1, 2, 3, 4, 5, 6, 7, 8. Bu 8 hissəyə bölünüb. Bu da 1, 2, 3, 4 hissəyə bölünüb. Ox sola baxır deyə onları topladım 12. Sonra üstəgəl var. Üstəgəl. 2 verin. 1, 2, 3, 4. Bu da 2. 4-dən 2-nin çıxanda qalır 2. Və çıxılsın 1, 2, 3, 4, 5. Yoldaşlar 14-dən də 5 çıxanda eləyir 9. 9 hissəyə bölünmüş. Cavab da A variantında öz əksini tapır. 41-ci sual. Müzakirə və diskusiya sinonim anlayışlardır. Mübahisə və disput sinonim anlayışlardır. Alt-alta məntiqdən istifadə etmişdir. 42-ci suala baxırıq. Kürələrin sayını şərtdə verməyib, onu gözümüz sayırıq və 32 kürə olduğu qənaətinə gəlirik. Deyir ki, kürələr deyir ehtimal edilərək, daha doğrusu hər maniyə dəyərək, yarısı sağa, yarısı da sola doğru tökülür. Gəlin, tökək. 32-nin 16-sını sağa, 16-sını sola. Bu 16-nın da 8-ni sağa, 8-ni sola. Bu 16-nın da 8-ni sağa, 8-ni sola. Bu 8-in də 4-ünü sağa, 4-ünü sola. 8 və 8 elədi 16. Hamısını sola. Çünki sağ tərəf bağlıdır. Bu 8-in də 4-ünü sağa, 4-ünü sola göndərir. Bu 4-ü gətiririk. X-i sola, X-i sağa. Bu 2-nin hamısı tökülür bura. Sonra 4 ilə 16, 20 eləyir. Hamısı sola gəlir. Çünki fikir verin, sağ tərəf bağlıdır. Bu 4'ü də bölür 2 yerə. 2, 2. 2 yerə bölünür burada. Bu 4'ün də hamısı sola. Çünki sağın yolu bağlıdır. 20 ve 2, 22. Ne oldu? Qaldı burada 11, burada da 11. 2 də buradan gəldi. Töküldü bura.
2 ilə 4 elədi 6. O da 3 və 3 töküldü bura. Bizdən nə soruşur? Deyir ki, neçə boşluğa toplanan kürələrin sayının eyni olduğunu tapın. Neçə boşluğa? 2 boşluğa eyni sayda küre toplanıb. Burada 2, 11, 13. Burada ise 3 ve 3'tür. Cevap Y variantı. İndi isə davam edirik növbəti sualla. Bu da çox maraqlı sualdır və 2024 və 25-ci ilin əvvəllərində istifadə etdiyi maraqlı tiplərdən biridir. Əslində isə həlli çox asandır. 2 verin yoldaşlarım. Bunu 2 qəbul eləsək, 2'nin üstü 2, 4 verir. Bunu 3 qəbul eləsək, 3'ün üstü 3, 27 verir. 2 verin, bax bu 2'dir. Bu 3'tür. Bu birisi 4'tür. 4'ün üstü 4. 4'tür. Bu birisi de 5'tir. Yoldaşlar, həmçinin mərtəbənin də önəmi var. Fikir verin. Bax, niyə 4'ün üstü 4 deyirəm? Çünki 4-cü mərtəbədə dayanır. Niyə 3'ün üstü 3 deyirəm? Çünki 3-cü mərtəbədə dayanır. Nümunəyə baxın. Bu nə idi? Ha bu. Gedək baxaq. 4 idi. 4'ün üstü 4, 256. Bölünsün. 2'nin üstü 2, yani 4. Çıxılsın. Bu nədir? Yenə 4 üstü 4, 256. Yenə bölünsün. Bu nədir? 2'nin üstü 3. 2 verin, bu 3 daxı. 2'nin üstü 3, yani 8. Bərabərdir, bərabərdir. Bu neçəydi? 4'ün üstü 4. Yine 256. Bölünsün. Bu da geriye göre neydi? 2 idi. 2'nin üstü 3. Yine 8. 2 verin. Biz 256'nı 4'e böləndə eləyir 64. 256'nı 8'e böləndə 32. 64'ten 32 de çıxanda qalır 32. 2 verin. 256'nı da 8'e böləndə həqiqətən 32. Deməli, bütün gedişatı düz tapmışıq. Bir dənə sonuncuya tətbiq eləməliyik. Bak, bu 2 idi. Bu da üstündə 5'ti də. 2 üstü 5. 32. Bölünsün. 2 üstü 2. Yani 4. Çıxılsın. Bu da 5'in üstü. Neçəydi bu? 4 idi. 5'in üstü 4. Bölünsün. 5'in üstü 3. Yoldaşlar, 32'ni 4'e böləndə 8. Düzdür. 5 üstü 4'ü də 5 üstü 3'e böləndə cavab 5. 8'den 5 çıxanda nə edir? 3 eləməyin. Çünki deməli biz cavabı 3 olan bir misal axtarmalıyıq. Mən birbaşa doğru cavaba yönəlirəm. 2 verin. 3'ün üstü 3, 27. Bu da 3'ün üstü 2, 9. 27'ni də 9'a böləndə həqiqətən 3 eləyir. Elə mənə də 3 lazım idi. Cavab B variantı. Bu sualın həlli asan. Biraz vaxt aparandır. Məncə bu vaxtın daha çox getməsinə fokuslanmış bu sual tipidir. Gəldik 44-cü suala. Yoldaşlar, 44-cü sualda gəlin ipucular axtaraq. 2 verin. Biz görüm hardan başlasaq məsləhətdir. Qiymət verək y'lərə. Məsələn, y 1 ola bilməz, düzdür. Bax, bu 10 neçədir də, düzdür. 10 neçənin y'yə vurularaq 3 rəqəmli ədəd verməsi y'nin mənə böyük olduğunu xatırladır. Neçə verək? Məsələn, gəlin verək 8. 18'i 8'e vuranda nə edir? Deməli, 80, o da 64, 144. Onda bu 144 olsa. Onda M de olacaq 4. 7'den de 4 çıxanda qalacaq 3. 36'nın içində 18 2 dəfə. Bəli, elə cavabı aldıq. Y 8, Y də 4. Deyəcəyiz ki, müəllim, niyə axı sən ona birbaşa 8 verdin? Düz deyirsiniz. Birbaşa biraz belə deyək, atmaq kimi göründü. Amma mən nə fikirləşdim? Onu deyim, açıqlama verim, siz də tutun məsələni. Bax, mən 7 versəm ona,
17 vur 7. Hə? 7 ilə bitən bir şey sonu 6 ilə bitən bir şeyin içində necə tam yerləşmiş olsun? Məsələn 17. 17-ni nəyə vuranda sonu 6 ilə qurtarır? 7-ni nəyəsə vuranda sonu 6 ilə qurtarırmı? Yox. Fikirləşdim məsələn 1-dən 6-ya qədər heç ehtimal vermədim. Niyə? 1 vur 6, 1 vur 6. Daha doğrusu 16 vur 6 edir 96. Axı burada 3 rəqəmlər də alınıb. Deməli mənim yerin yerinə qoyma ehtimalım var ya 7-ni, ya 8-i, ya da 9-u. Gördüm burada da cüt ədəddir sonu. Fikirləşdim 8 olar. Və yoxladım elə düzdə çıxdı. 45. Yoldaşlar kəsirləri tərsinə də fırlatmaq olar, olduğu kimi də həll etmək olar. 6 ilə 4-ü qaldırırıq. Bura olur. 1 bölünsün. 6, 3 bucaq, 4. Bərabərdir. 2 bölünsün. 6. Qayçı işarəsi. 2 vur 4 olur 8. Sonra bu 6 ilə 8 təzədən düşür aşağı. 6. Qayçı işarəsi. 8. Bərabərdir. 3 bölünsün. 2A. Yani 2 vur 6. 12. R ve 8. Sonra bu 12 ile 8'de düşüren aşağı. Olur 1 bölünsün. 12. R 8. Beraberdir 1 bölünsün. A vur B. Yani 12 vur 8. Yoldaşlar 12'nin 8'e vuranda 96 edir. Deməli bu operatorun cevabı 96. Getirip burada yerine koyanda olacak 3 bölü 96. O da eləyəcək 32. Düzdür 1 bölü 32. Əgər sürətlər bərabərsə, məxrəclər də bərabərdir. Bunun da yerinə yuxarıda 32 qoya biləcəyik. Olacaq 2 bölü 32. Təbii ki, orada da ixtisarlar gedəcək, qalacaq 1 bölü 16. Məlum məsələdir ki, sürətlər bərabərsə, məxrəclər də bərabərdir. Cavab C variantı. Növbəti sualla davam edirəm. Son suallarımız qalıb. 46-cı sual ənənəvi çubuq sualıdır. Ki verin 1-dən 4-ə, 4-dən 6-ya, 6-dan da 12-yə gedin. Yazıram 1-dən 4-ə, 4-dən 6-ya, 6-dan da 12-yə gedin. 12-dən də təzdən qayıdıb 1-ə, daha 1-i yazmıram. Bu oldu mənim birinci dəstəm. İkinci dəstəmi tapıram. Fikir verin. 2-dən gedib 10-a, 2-dən 10-a, 10-dan 8-ə, 8-dən də təzdən 2-yə. Bu da mənim ikinci dəstəm. Üçüncü dəstəmi tapıram. Fikir verin. 3-dən 5-ə, 5-dən 7-yə, 7-dən 11-ə, 3-dən 5-ə, 5-dən 7-yə, 7-dən 11-ə, 11-dən 9-a, 9-dan da təzdən 3-ə. Bu da oldu mənim üçüncü dəstəm. Mənə sual verir ki, çubuqların sayı ən az olan dəstənin çubuqlarının nömrələri cəmini tapın. Ən az sayılı çubuq budur, dəstə budur. 2, 10 və 8-in cəmi də edir 20. Cavab D variantı. Keçirik növbəti suala, 47-ci sual. Diqqətlə baxın, biraz qəliz sual kimi gələ bilər sizə. Yoldaşlar, burada figurların xətlərini yazıram. 2 xət çıxır, 3 xət çıxır, 4 xət çıxır, 4 xət çıxır, 2 xət çıxır, 3 xət çıxır, 2 xət çıxır və 4 xət çıxır. Bax, ikilərin qonşularına baxın. 3, 4. 3, 4. 3, 4. Bunu tapmaq sizə çətin olacaq. Və iki xətlilərin, gəlin belə yanaşaq. Və 3 xətlilərə baxın. Bu 3 xətlinin qonşuları 2, 4 və 4-dür. Bu 3 xətlinin qonşuları 2, 2 və 4-dür. Deməli, bunları bir-birindən fərqləndirmək olar. 3 xətlilərin biri budur, biri budur, biri də budur. Baxın, bunun qonşularının 2 dənə 2 xətli qonşusu olduğunu gördük. Deməli, bu 5-dir. Yazdım 5. Düzdür? Digər 3 xətli fiqurda 8-dir də. Deməli, bu da 8-dir. 8 ilə qonşu olan 2 xətli fiqur 1 deyil. Sonra
8 ilə qonşu olmayan 4 xətli, biri 2, biri 7 onun qonşuları daxil. Amma 8 ilə qonşu olmayan 4 xətli 3'dür. Ki bunun 8 ilə qonşuluğu yoxdur. Deməli bunun nömrəsi 3'dür. Sonra 3'ün qonşu olmadığı ya da gəlin elə qonşu olduğu. Qonşu olduğu 2 xətli 4'dür. 3'ün qonşu olduğu 2 xətli 4'dür. X'e yazdım 4. Sonra nə qaldı? Kiverin 2 xətlilərdən biri tapmışam. 4'ü də tapmışam. 2 xətlilərdən bir dənə 6 qaldı. Onu da yazdım. İndi yerdə qaldı 4 xətli 2 dənə. Biri 2, biri də nə? 7. Qonşularına baxın. 2 ilə 7'nin qonşularına. 2'nin qonşularını yazıram. 2'nin qonşuları. 2 xətli, 3 xətli, 4 xətli və 4 xətli. 2 xətli, 3 xətli, 4 xətli və 4 xətli. 7'nin də qonşularını yazıram. 7'nin də qonşuları 2 xətli, 3 xətli, 4 xətli və 4 xətli. Yoldaşlar, bunların yerini dəqiq təyin etmək mümkün olmayacaq. Qonşuları eynidir. Kiverin mənə də nə deyir? Deyir, x ilə y-in cəmi aşağıdakılardan hansına bərabər ola bilər? Ehtimal verir. Sən x-i tapmısan da 4. 4 üstə gəl. Bu y hardadır? 4 xətli figurdadır, düzdür? O 2-də ola bilər. Ümumi cəm 6 ola bilər. Ya da 7'de ola bilər. Ümumi cəm 11 ola bilər. Cavablarda hansı var? 6 var. Cavab Y variantı. Məncə çox samballı bir sual idi. İndi isə keçirik 48-ci suala. Tez-tez yeniləyirəm səhifəni. Üzürlü sayın, biraz vaxt aparır. 48'də nə ediblər? 48'də fikir verin. Baba bu ikisini 90 dərəcə saat əqrəbi istiqamətində qaldırıblar. Bunu aşağı salıblar, bunu da sağa. Sadəcə sürüşdürüblər. Baba fikir verin, bu sürüşdü, gəldi bura. Bu da sürüşdü, gəldi aşağı. İndi fikir verin, bu sürüşüb gəlir aşağı. Bu da sürüşüb keçir sağa. Bunlar da qalxır bura. İndi bu sürüşüb gəlsə aşağı, olacaq bax belə. Bu sürüşüb gəlsə sağa, olacaq bax belə. Bu ikisi də qalxanda bura, olacaq cavab A variantı. İlkin baxışdan qarışıq görünən, amma həlli sadə olan bir sual idi və son 2 sualımız qaldı. Onlar da 49 və 50-ci suallar. Birinci Kakuronu həll eləmək istəyirəm sizin üçün. Yoldaşlar, bilirsiniz ki 24, 9'un, 8'in və 6'nın cəmidir. Biz bura 9 və 8 yaza bilmərik. Bircə dəqiqə. 24 deməli 9'un, 8'in 9'un 8'in 5'in cəmidir. Bir dəqiqə üzr istəyirəm. 17, 7. 24 9'un, 8'in və 7'nin cəmidir. Mən 25 ilə qarışdırdım. 25, daha doğrusu 23 ilə. 23 də 9'un, 8'in və 6'nın cəmidir. Biz təxminən 4 dənəsini əzbərləyirik də. 23, 9'un, 8'in, 6'nın, 24, 9'un, 8'in, 7'nin, 30, 9'un, 8'in, 7'nin və 6'nın, 29 da 9'un, 8'in, 7'nin və 5'in cəmidir. İndi 24, 9, 8, 7'nin cəmidirsə, siz bura 9 yaza bilmərsiniz. 8'dən böyük olmaz. 8'də yazsınız, gərək bura 0 yazasınız. Onda bura 7 yazırsınız. 8'dən də 7 çıxanda qalır 1. 4'dən də 1 çıxanda qalır 3. Sonra siz bura 9 yaza bilmərsiniz. Çünki 3 ilə 9'un cəmi 12 eləyir. Artıq gərək bura 0 yazasınız. Ona görə məcburi 8 yazırsınız. Bura 9. 3 ilə 8 11 eləyir. Üstünə 1 də gələndə 12. Üzürlü sayın. Sonra biz 17'ni 9 və 8 kimi parçalaya bilərik axı?
9'un qabağına 9 yox 8 gedəcək. Bura qalacaq 9. 12-dən 9 çıxanda 3. 6 da 1-in, 2-nin və 3-ün cəmi. Bu qədər. Sizdən cüt və tək ədədləri istəyir. Cavab variantlarınızla özünüz uzlaşdıra bilərsiniz. Və mən isə sizə sonuncu sualı izah edirəm. Sualımız qatlanma sualıdır. Yoldaşlar, bu sualda həll gedişatını göstərim sizə. Sonra cavab variantı ilə işləyək. Bax, biz buradakıları qatlayırıq bura. Buradakıları da qatlayırıq bura. Sonra alınmış nəticə buradakıları aşağı, buradakıları da sağa qatlayaraq burada onları bir-birinə birləşdiririk. Məsələn, bax, gəlin biraz sürətli də olsa gedim. Çox vaxt tövsiyə edirəm ki, tələbələr cavab variantlarıyla işləsin. Cavab variantlarının harası bir-birindən fərqlidir. Ora baxsın və sırf o detallar üzərindən hərəkət eləsin. Ki verin, baba, bu xət sağa baxır, burada sola baxacaq. Bu da eynən keçəcək bura. Bu xət fikir verin, onların arasındadır. Burada belə olacaq. Bu da sağdan ikincidir, burada soldan ikinci mövqeyə keçəcək. Belədir. Burada isə belə olacaq. Bu keçəcək bura. Ki verin, bunların hamısını köçürdük bura. Artıq bu bizə lazım deyil. Bunları da yuxarı köçürdürük. Bu bundan üst-üstə düşəcək. Bu elə burada belə olacaq. Bunu qaldırıram 3-cü sıraya belə. Bu burada belə olacaq. Bir dənə də bu qaldı. O da burada. Bax, belə olacaq. Şimdi bunu da artıq yığışdıra bilərsiniz gözünüzün önündən. Sonra bunları bura, bunları da bura köçürdəcəksiniz. Sadəcə özünüz üçün burada tor xəttləri çəkə bilərsiniz ki, daha rahat, daha kompakt köçürdə biləsiniz, səhv etməyəsiniz. Bu da sizdən asılıdır. Onu etmədən də bacaranlar var. Məsələn, bu keçəcək bura, bu keçəcək 4-cü mövqeyə. Bunların hamısını bura və bunları da bura köçürdüb doğru cavabı alacaqsınız. Hətta bir çox tələbəmiz bu sualları variantla işləyir, daha sürətli tapa bilir. 49-cu sualın da cavabı D variantıdır. Mən indi uzaqlaşdıracağım. Siz ekranı saxlayıb sürətli şəkildə baxa bilərsiniz ki, görün siz də şifahi tapa bilirsinizmi, yoxsa yox. Belə, yoldaşlar. Fikrimcə çox faydalı bir izah oldu sizlər üçün. Hər birinizə uğurları arzulayıram imtahanda. Növbəti videomda isə siz qrafiklərin izahını görəcəksiniz. Salamat qalın, görüşmək ümidi ilə.